Bu arada Qurban Bayramı ilə əlaqədar Kənd Təsərrüfatı Nazirliyi yayında Baytarlıq Nəzarəti Xidməti görüləcək işlərlə bağlı əmr imzalayıb. Əmrə əsasən Bakı şəhərinə gətirilən qurbanlıq heyvanların baytarlıq sanitariya tələblərinə cavab verməyən və ticarət üçün ayrılmış xüsusi yerlərdən kənar kəsilməsinin qarşısı alınacaq. Bundan əlavə baytar mütəxəssislərin heyvanların kütləvi şəkildə kəsilən ərazilərə təhkim olunması gözlənilir. Baytarlıq sanitariya qaydaları pozularsa İnzibati Xətalar Məcəlləsinin 125-ci maddəsinə uyğun olaraq fiziki şəxslər 20 manatdan 25 manata qədər, vəzifəli şəxslər 40 manatdan 60 manata qədər, hüquqi şəxslər isə 100-150 manat arasında cərimə ediləcəklər. Bakı şəhərində 27 baytarı sanitariya ekspertiza laboratoriyası var. Artıq laboratoriya hazırdır. Birinci gündən, yəni həftənin birinci gündən, ayın 14-dən başlayaraq bizim mütəxəssislər yerlərdə duracaq. Həm diri formada gətirilən heyvanlar, həm də kəsilmiş formada gətirilən heyvanlara tam nəzarəti həyata keçirəcəklər.